Salam dostlar, necəsiz? İnşallah yaxşısız. Biz də şükür yaxşıyıq. Bugün günümə çox-çox geri başlamışam. Harda son birin yarısı başlamışam. Neçə gün, bilmirəm, özümü çox belə yorğun hiss edirdim. Neçə gün çox həddindən artıq yorulurdum. Belə diviziyadan çox eləyirdim. Ora qaç, bura qaç eləm. Bir şey, normal bir yerə gedib gələsin. Bizdə bir gündə neçə yerə gir-çıx, gir-çıx, mağazinə fırlan belə. Belə çox özümü zəif hiss edirdim. Bugün dedim, yox, qalxmayacam, yatacam. Nəyəsə, uşaq onda Aysel gəldi, durdu ki, dur, bizə Allah deyinə, Allah deyib, ha, o da çırxıb, Allah dedim, pankek ilə Allah deyib. Sonra ki, sən həm şansını edirsən, nə bu, dedim ki, buna pankek. Nəyəsə, pankekə başladım. Özüm də səhər-səhər duran kimi, ya səhər deməyim də, 11 yarısı, elə bir səhər, zavtırıq, səhər yemədim. Kofi ilə 2 dənə ərik yedim, tez, aroyan olaraq. Tez, indi başladım pankekimi eləməyə. Yumurtamı çalırdım, dedim, qoy bir açılışımı eləyim, pankeki bir yerdə pişirək. 3 yumurta, biraz da hafızı yarısı üçün pisuq döydüm. Sütüm gördüyünüz kimi bir damcı qalıb, ona görə qatıq qatmışam, yavaş. Qatıq buradan. Alladiyyə də, alladiyyə əslində qatıq gedir, hə? Mən pankekə də başlamışam. Həddindən artıq pankekdə çox yumuşaq olur, çox qəşəncə olur. Papadı. Açmıyorum. Bir çöp kış kuru yağ. Böyle. Ağzı sakla. Kabartma tozu yarı paket var idi. Öyle yarısını da atacağım. Vanilya. Bütün patika. Yavaş yavaş. Ben eliyorum slime. Telolar taçına seç. Sen karıştırdın. Sen de karıştırırsan topu topu olur. Şeydi, adamlar çox. Xodunu deməncə çox vermişəm. Başım da qarşıda telefona. Birinci post. Belə, yanımda. Mən xəçəl sənə deyirəm. Aysel cəhəb telefon məhəmmə. Telefona SMS yazırdım. Aysel tutub əmrən ab telefon ki, az danış telefon. Başım qarışıb, yandı. Cəhəb elanda üstü yanılmışım. Biraz da tuta bilər. Rümə xoduna az atmışam. Az aldan da həzindən qəşək pişir. Nə olur, saxsılamaq qurtara bildim ki, o qar tavada demək, akuratlı olmaq lazımdır. Altı çox qalındır, deyə. Gecdə soyur. Bugün günə gec başlamışam. Nədir? Hər cəhətdən təmbəli üstümdədir. Bugün kabaçik qızarlacağım özümə. İstəyirəm dünən... Kartuşkan geçek yedilir, üz gördüm. Böyle da biraz kartuşka kızardım. Özümə də kabaçkin, uşaqlar da kabaçkinə də yiyer. Ama mən tək kabaçkinə yiyəcəm, Allah qoysa. Hala bir iş yiyir. Kofeyn içmişəm. Məni yaxşı tutub. Hala az deyirəm, ama pişirim hazır dursun. Uşaqlar da təzə yiyiblər deyə, onlar da gez yiyər yəqin. Canım qutarsın.
deyirəm kuhnadan çıxım, amma yenə alınmır kuhnadan tez çıxmaq. Baxaq da böyünərə nətər olacaq. Kartuşkamı da dünən pişirdiyim yeməyin yağı qalmışdı. Elə o yağda da qızardacağım. Şey də atmıram o yağı. Həm bütün yeməyin dadı çıxıbdı. Qəşək ləzzətlidir. Həm də ekonomiya. Təzə yağdı qəşək. Çox idi o yağı. Yağı da məlum. Yenə olmayıb. Yenə onu da qızardacağım. Həvəsini öldürməyib. Zorla ki, çıxım-çıxım həyətə qoymurdum. Dedi, cümsə qapının ağzında. Dedim, yaxşı qapının ağzını gözümün qabanda qatıcaqlar. Şöyle. Sonra indi istəyirəm, elə mən də çıxam. Çörək alaq. Bunlar da bir qatıcaqlar yeri geçsinlər. Dünəmiz ayam minə istəyəcək yer yox. Yuxu dünə yıxılandan sonra. Bütün günü bubum bubum deyə deyəcəkdir. Şeydi, xəftən oturur eləyir, yadından çıxır, nədirsə, sürtülür harasa, ağlayır. Yeni görüm çıxıq, sonra da cəvab edəyərik. Sen dedim yiyeyim mi? Hı? Mağazına gelirim. Mağazın içinde şey demiyorsan sen. O da onun olmuyor. Yavaş. Güllerim. Bu güller de açıp ama başlarım çok ayrıca aşağı. Bunlar ayak başlarını. Ama başladılar açmağa. Esas açmağıydı. Ayam beni sallayır. Tutup benimle yapışıp. Tam durabilir. Sarımsak katı hazırlayayım. Kabak içine. Yemeğimizi yiyelim. Ayama koydum. Aysel. Şimdi girdi içeriye. Şey deyirdi, marajonasını qutarmamışdı, gözlərdə yedi, axıra kimi qutardı, sonra girdi. Ona da qoyum yemək. Özüm bir dənə yaşlı çay eləyirəm və buradan uçuram. Bir də girməyəcəm qutmaya. Böyünə heç də eləməyəcəkdim. Hələ heç eləməyəcəkdim, hələ qutmadan çıxa bilməmişəm. Uşaqlar yer alaşa baxır, bilməmişim nə yadındadır. Əvvəl biz baxırdıq, heç dil bilmirdik, amma başa düşmürdük. Amma elə xoşmasa gəldi ki, o uşaqlar, məktəb falan, şuluqçu uşaqlar falan, çox xoşumuza gəldi.
İndi bu da deyirsən köhnən yaralaşıdı. Təzə çəkilənlərdən yox, hə, o vaxtı. İndinin çəkilənləri savrimenli uşaqlarda heç maraqlı deyil. Axırdı dəfə. Nə bilim, 1-2 saat, 3 saat bundan qabaq həqiqət gəlmişdim bura. Bəzi oturdum ora, bura, sonra uzandım. Və yatdım, yaxşı yatdım. Hələ yatdım, özümə tam gələ bilməmişəm. Bilməm, elə bir ki, neçə ayların, neçə günlərin yorğunluğu da üstümdə. Sən ki, neçə gündür dayanmadan nəsə daş-daşıyıram. Dəhşət ağır işlər görürəm, belə heç normaldır, yəni. Oy, çox şükürmüş belə yorulmaram. İndi bir şey, özümə heç gələ bilməm, bilməm. Yəni, az yediyimdən də bədənim belə zəifləyib, nədə çox yorulmuş, yoruluram. Özümə halsız hiss edirdim, yatdım. Uşaqlar da onu qoymadılar, işləsən, mən yatdım. Dəqiqədə başım üstündə gedin, həyətə gedin, həyətə. Onda durdum, dedim, kofi içsin bir dənə yenə. Özümə gəlin, halım olsa çıxarım. Eşlə də küləkdir. Bizi görün ki, belə sərin küləkdir də, yəni isti külək yox, sərin küləkdir. Heç bilmirəm, həvəsim də yox çıxmağa, bunlar da çıxsa. Oy, əsləmək, əsləmək. Uzaqlar da çıxsa, roliklə çıxacaqlar. Gəzmək lazım olacaq. Elə, qoy görək də, nə göstərək. Biz yenə çıxırıq. Da bir rolikdə, moddan düşənə kimi bezərik də həyə qiymətlə. Ged, ged. Hal da yoxdur. Bu həyətə düşməklər məni yorub təyir edir. Evdə heç nədə iş görmürəm düzənməli. Amma et yorğun oluram. Liftə sırf aynaya baxmaqdan yana minirəm. Bir də məcbur sırıqdan. Ayağın roliksiz beni çıxartdım. Çünki bezirəm mən. Həm bunun dalınca gəzmək, yanınca. Sonra tutur qolumla, ayağımla, paltarımla, darta-darta. Çox vaxt, həm küləkdir deyə yerimək istəmir. Ona görə. Şortiqini itirib də, yerdə şortiq durub. Tarzan yeni iş başındadır. Tarzan. Mən bir şey boş qazıyım. Gəldi evə, bir saat arda safra aldıq, soyuqdur, hə, boy boşama yandırdım, xeyr, olmadı. Afrika! Biz girdik evə, Aysel, gəlməyim, gəlməyim, çağırdım, burada durmuşdum. Dedim, qal, əndi də o girdi içəriyə. Yemək hazırlayın, yesinlər. Yenə böyün nəsə vlog deyəsən, dastız-dusuz oldu. Görmə, özümə də qatıq qoyum. Qatıq yeyim bir az. Açım, aç. Açım.
açmıştım videomu bağlamağa. Aysel de WhatsApp'la danışır. Yaxşı, gəlim idi. Gəldim. Gəldim, bağlayam və gedəm. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir video var. Bu günlükdə bu qədər idi. Axşam elədik günümüzü. Sağ olun. Bəyənib yorum yazmağı, abunə olmayanlar, abunə olmağı unutmayın. Sağ olun.